Beynəlxalq Tolerantlıq Günü münasibətilə Bakıda Tolerantlıq evinin açılışı olub. İçəri şəhərdə yerləşən bu bina Azərbaycanın tolerantlıq tarixini əks etdirən nümunələrlə zəngindir. Tolerantlıq evində Azərbaycanda fəaliyyət göstərən 3 ənənəvi dinin atributları, müqəddəs dini kitablar, etnografik eksponatlar, dini liderlərə aid təltiflər, şəxsi hədiyyələr, dövlət mükafatları, xarici dövlətlərdən hədiyyə olunmuş əşyalar nümayiş etdirilir. Açılış mərasimində çıxış edən Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyx Uslam Allahşükür Paşazadə bildirib ki, Azərbaycanda tolerantlıq ənənələri dünyaya nümunədir. Tolerantlıq evin özü də bu bir nümunədir. Dünyada bəlkə də bunun analoğu yoxdur. Dünyada bu şəkildə böyük muzeylər ola bilər, böyük yerlər ola bilər, amma bu şəkildə olan, yəni bu cür tolerantlıq evini görmək və olması çox çətindir və mən görməmişəm. Mərasimdə iştirak edən Azərbaycanda fəaliyyət göstərən dini konfessiyaların rəhbərləri, nümayəndələri tolerantlıq evinin açılışını yüksək qiymətləndiriblər.